Heydər Əliyev Mərkəzində Yaponiyanın ənənəvi dram teatr sənəti olan No üzrə ixtisaslaşan Hoşo Teatr Məktəbinin No operası səhnələşdirilib. 3 hissədən ibarət No operada müxtəlif musiqi alətlərinin müşayiəti ilə Rakku rəqsi ifa olunub. Sağlam və xoşbəxt həyat tərzindən ilahi qılınc adlandırılan Katanadan bəhs edilib. Səhnədə Odlar Yurdu Azərbaycan və Şam Ağacı ölkəsi sayılan Yaponiyanın dostluğu müvafiq simvollarla təcəssüm etdirilib. Qeyd edək ki, No orta əsrlərdə Yaponiyada təbii fəlakətlərin qarşısının alınması üçün insanların fövqəli təbii qüvvələrə duaları və dini ritualları zəminində formalaşıb.